Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqton şəhərində Beynəlxalq Astronavtika Federasiyasının baş assambleyasında keçirilmiş seçkilərdə Bakı şəhəri 2022-ci ildə keçiriləcək Beynəlxalq Astronavtika Konqresinə ev sahibliyi etmək hüququ qazanıb. You can cross our country from south to north in just 5 hours. Bu mütəbər tədbirə ev sahibliyi etməyə namizəd olan şəhərlər arasında Singapur, Rio de Janeiro və New Delhi şəhərləri də olub. Azerbaijan is at the crossroads of east and west. Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Mike Pence-in giriş sözü ilə açdığı və aya enişin 50-ci il dövrünə sorulmuş bu iki kongresdə özəl şirkətlərin kosmik sənayedə əhəmiyyəti və bazar payının ildən ilə artdığı xüsusi vurğulanıb. Bu sektorun parlaq nümayəndələri olan Elon Musk və Jeff Bezos kimi simaların kongresdə iştirakı dünya ictimaiyyətinin tədbiri olan marağını daha da artırıb. Azərbaycan, bu ilki Beynəlxalq Astronavtika Kongresində geniş tərkibli nümayəndə heyətlə təmsil olunub. Eyni zamanda ölkəmizin 6 ali təhsil müəssisəsinin, Milli Aviasiya Akademiyası, Bakı Dövlət Universiteti, ADU Universiteti, Bakı Ali Neft Məktəbi, Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialı və Azərbaycan Fransız Universitetinin istedadı və fəallığı ilə seçilən tələbələri də Beynəlxalq Astronavtika Kongresində gənc səfirlər qismində iştirak ediblər. Məlumat üçün bildirək ki, 68 ölkəni təmsil edən 398 təşkilatın üzvü olduğu Astronavtika Federasiyası kosmik sahədə fəaliyyət göstərən ən mötəbər beynəlxalq təşkilatdır. 1950-ci ildən bəri fərqli ölkələrdə keçirilən Beynəlxalq Astronavtika Kongresi təşkilatın əsas tədbiridir. Bu kongres dünyanın kosmik sahədə aparıcı agentlikləri, elm mərkəzləri və beynəlxalq təşkilatların rəhbərləri, eləcə də məşhur alimlər, özəl sektordan olan yüksək səviyyəli peşəkarlar, gənc tədqiqatçılar və tələbələr də daxil olmaqla dünya kosmos ictimaiyyətinin 6000-dən çox nümayəndəsini bir araya gətirən qlobal platformadır. Kongres zamanı iştirakçılar kosmos sahəsinə aid aktual trendləri və ən son innovasiyaları izləmək fürsəti əldə edirlər.